Sadə bir üçbucaq, dik bir dam. Bu, əslində sadəcə bir ev deyil. Bu, bir zamanlar bütün Amerikanı fəth edən bir arzunun simvoludur. Gəlin birlikdə Ark Arkas'ın hekayəsinə nəzər salaq. Müharibədən sonraki optimizmin, orta sinifin yüksəlişinin və insanın təbiətlə yenidən qovuşmaq istəyinin hekayəsinə. Baxın, hər şey məhz bu sadə, təmiz forma ilə başlayır. Ark Arkas'ın estetikası dərhal tanınır, elə deyilmi? Kəskin bucaqlar, minimalist dizayn və təbiətlə birbaşa əlaqə vədi. Bütün bu böyük mədəni fenomenin kökündə dayanan sadəcə bir üçbucaqdır. Yaxşı, bəs necə oldu ki, bu sadə memarlıq forması birdən-birə bütün bir nəslin arzularının təcəssümünə çevrildi? Gəlin birlikdə bu hekayənin arxasında dayanan səbəbləri kəşf edək. Hekayəmiz 2-ci Dünya müharibəsindən dərhal sonra başlayır. Bilirsiniz, bu, Amerikada çox böyük dəyişikliklərin yaşandığı bir dövr idi və Ark Arkas da bu yeni eranın mükəmməl simvolu olacaqdı. Təsəvvür edin ki, müharibədən əvvəl şəxsi istirahət evinin olması yalnız çox varlıların əli çatan bir xəyal idi. Amma müharibədən sonra hər şey kökündən dəyişdi. Ark Arkas o məşhur yaxşı həyat vədini demək olar ki, hər kəs üçün əl çatan etdi. Sanki mükəmməl bir fırtına yaxınlaşırdı. Bir tərəfdən Amerikalıların cibində daha çox pul var idi. Digər tərəfdən təqvimlərində daha çox boş vaxtları vardı. Və ən əsası, yeni çəkilən magistral yollar ölkənin ən ucqar güşələrini belə əlçatan edirdi. Vaxt bu üç amil birləşərək yeni bir mədəniyyət yaratdı. Orta sinfin tətili. Şəhərdən qaçmaq, təbiətlə qovuşmaq istəyi kütləvi bir hal aldı. Və təkcə insanlar yox, hətta ştatlar da bu yeni hərəkatı dəstəkləyirdi. Colorado'nun bu kimi köhnə turizm reklamları yeni bir dövrün ruhunu mükəmməl şəkildə əks etdirir. Ailənizi maşına yığın və maceraya yollanın. Təbiətdə istirahət artıq seçilmişlərin imtiyazı deyildi, hər kəs üçün idi. Deməli, arzu var idi, istək var idi. Yaxşı, bəs bunu reallaşdırmaq üçün vasitə, orta statistik bir ailə bir istirahət evini necə tikə bilərdi ki? Cavab, bütün tikinti sənayesini dəyişdirəcək bir inqilabda gizli idi, özün düzəlt hərəkatında. Bu, həqiqətən də inqilabi bir şey idi. Ark Arkas dəsti. Bir anlıq düşünün, artıq bahalı memarlara və ya inşaatçılara ehtiyac yox idi. Siz öz arzu evinizi birbaşa poçtla sifariş edir və qapınıza qədər gələn bir paketdə alırdınız. Bu, inanılmaz idi. Prosesin özü isə heyratamız dərəcədə sadə idi. Sifariş verirsən, qəbul edirsən və qurursan. Bu, insanlara öz arzularını sözün əsl mənasında öz əlləri ilə inşa etmək gücü verirdi. Bu sadəcə bir ev tikmək deyildi, yox. Bu, bütün ailənin birlikdə unudulmaz xatirələr yaratdığı bir macəraydı. 7000. Bu, təkcə bir şirkətin Lindell Cedar Homson cəmi 17 il ərzində satdığı Ark Arkas dəstələrinin sayıdır. Bu rəqəm hər şey deyir. Bu, sadəcə bir memarlıq tərzi deyildi. Bu, bütün ölkəni bürüyən əsl bir hərəkat idi. Yaxşı, bəs bu milli hekayənin episentriyi, ürəyi haradaydı? Ark Arkas öz ruhunu ən çox harada tapdı? Gəlin, indi də Colorado'nun qarlı dağlarına birlikdə səyahət edək. Deməli, Colorado, xüsusən də Boulder bölgəsi, öz möhtəşəm dağlarını yeni nəsil tətilçilər üçün bir cənnət kimi təqdim edirdi. Hər yerdə təşviqat gedirdi. İnsanları təmiz havaya, möhtəşəm mənzərələrə və macəraya səsləyirdilər. Və bu təşviqat xüsusilə də xizək sənayesi sayəsində inanılmaz dərəcədə uğurlu oldu. Təsəvvür edin, təkcə 1962-63 mövsümündə ştatdan kənardan gələn xizəkçilər 19 milyon dollar xərcləmişdilər. Bu, o dövr üçün fantastik bir rəqəm idi. Və əlbəttə, bütün bu turistlərin qalmağa bir yerə ehtiyacı var idi. Və beləliklə, bütün parçalar yerinə oturdu. Xizək sənayesinin yüksəlişi böyük bir ehtiyac yaratdı və Ark Arkas da bu ehtiyaca mükəmməl cavab oldu. O həm ucuz idi, həm tikilməsi asan idi, həm də qarlı dağ mənzərəsinə inanılmaz dərəcədə yaraşırdı. Yaxşı, bəs bir Ark Arkasını məhz Ark Arkas edən nədir? Gəlin bu ikonik dizaynın anatomiyasına, onun əsas xüsusiyyətlərinə biraz daha yaxından baxaq. Baxanda çox müasir bir dizayn kimi görünür, elə deyilmi? Amma işin maraqlı tərəfi odur ki, onun kökləri əslində orta əsr Avropasına qədər gedib çıxır. Onun struktur prinsipləri, sadəliyin və möhkəmliyin zamanın sınağından necə çıxdığının canlı bir sübutudur. Budur Ark Arkas'ın imzası. Dam həm də divardır. Bu dahi sadəlik daxildə inanılmaz dərəcədə geniş,
açıq planlı və yüksək tavanlı bir məkan yaradır. O, böyük pəncərələrsə təbiəti sanki evin içinə dəvət edir. Yuxarıdakı o balaca loftsa kiçik bir sahəyə belə genişlik hissi verir. Parkasın populyarlığı o qədər artmışdı ki, o artıq təkcə istirahət evləri ilə məhdudlaşmırdı. Bu üslub kilsələrdə, restoranlarda və hətta bu reklamda gördüyünüz kimi avtomobil satışı mərkəzlərində belə istifadə olunurdu. O, həqiqətən də dövrün ruhuna çevrilmişdi. Yaxşı, bəs bütün bu hekayə bugün bizim üçün nə deməkdir? Gəlin bu strukturların müasir dövrdəki əhəmiyyətini və onların qorunması ilə bağlı çətinlikləri biraz müzakirə edək. Bugün bu tarihi binalar ciddi bir dilemma ilə üz-üzədir. Sahibləri təbii ki, haqlı olaraq müasir rahatlıqlar istəyirlər. Amma bu dəyişikliklər çox vaxt binanın o orijinal, o xüsusi memarlıq ruhunu təhlükə altına alır. Əslində, qorumaq binanı dondurmaq deyil, onu yaşatmaqdır. Əsas məqsəd, onun xarakterini təyin edən o əsas xüsusiyyətləri qoruyaraq, onun müasir həyatı uyğunlaşdırmaqdır. Kiçik, düşünülmüş əlavələr məqbuldur, amma binanın o orijinal üçbucaq formasını pozan böyük dəyişikliklər onun tarixi kimliyini demək olar ki, silir. Bax, buna görə də karkaslarını qorumaq təkcə köhnə binaları xilas etmək deyil. Bu, həm də Amerika tarixinin çox unikal bir anını, hər şey mümkündür deyən bir nəslin optimizmini və arzularını yaşatmaq deməkdir. Və beləcə bu sualla yekunlaşdırırıq, bəs bu sadə üçbucağın bu qədər davamlı cazibəsi bizim özümüz haqqında nə deyir? Bəlkə də onun bugün də bizə bu qədər cəlbedici gəlməsinin səbəbi bizə sadəlik, təbiətlə əlaqə və öz əllərinlə nəsə yaratmağın verdiyi o saf məmnunluq kimi bəzən unutduğumuz dəyərləri xatırlatmasıdır. Bəlkə də bu sadə forma bizə həqiqətən nəyin vacib olduğunu pıçıldayır.